Xalq şairi Fikrət Qoca, oğlu Yalçın Qocayevin öldürülməsinə görə təqsirləndirilən şəxslər Elnur Nəhmədov, Pərviz Hüseynov və Ruslan Məmmədovun barələrindəki hökmdən apellyasiya şikayəti verib. Qafqazinfonun məlumatına görə, proses üzrə ilkin baxış iclası Bakı Apellyasiya Məhkəməsinin hakimi İlqar Murquzovun sədrliyi ilə fevralın 2-sində keçiriləcək. Yeniçək azı açıqlama verən Fikrət Qoca dövlətin qanunlarına inandığını deyib. Heç kim balamı geri qaytarmayacaq. Amma onu mənim əlimdən alan qatillər layiqli cəzalarını almalıdırlar. Dövlətin qanunlarına inanıram və əminəm ki, günahkarlar cəza çəkmədən azadlığa buraxıla bilməz. Mən balamı öldürən qatilləri heç vaxt bağışlamaram. Bu dərdi özümlə məzara aparacağım. Qeyd edək ki, Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Elnur Nəhmədov 5 il, Pərviz Hüseynov 2 il, Ruslan Məmmədov isə 2 il 6 ay müddətində azadlıqdan məhrum edilib.